Bugün vətəndaş Sevda Balayev və Ali Məhkəmə qarşısında 1-ci İstansiya Məhkəməsi hakimi Emin Abdullayev, Sumqayıt Şəhər Apellyasiya Məhkəməsi hakimi Lətifə Məmmədova və Ali Məhkəmə hakimi Yaşar Şamayevin posterləri ilə etiraz aksiyası keçirib. Vətəndaşın sözlərinə görə 12 ildir ki, ölkə xaricində olduğu üçün onu vərəsəlik hüququndan məhrum ediblər. Bununla bağlı müraciət etdiyi məhkəmələr əleyhinə qərar çıxarıb və müraciət etdiyi qurumlar məsələ ilə maraqlanmır. Təfərrüatlar video reportajda. Mən Sevda Balayeva, Fərman qızı. Mən Ali Məhkəmənin hakimi Elşad Şamayev, Sumqayıt Şəhər Apellyasiya Məhkəməsinin hakimi Lətifə Məmmədova və 1-ci İnstansiya Məhkəməsinin hakimi Emin Abdullayev tərəfindən rəsmən qarət olunmuşam. Mənim bütün vətəndaş hüquqlarım əlimdən alınıb. Mənim vərəsəlik hüququm əlimdən alınıb. Bütün əmlaklarım əlimdən alınıb. Heç bir məhkəmə qətnaməsində heç bir sübut, heç bir səbəb göstərilmədən bütün bunlar baş verib. Bax, gördüyünüz bu Ali Məhkəmənin hakimi Elşad Şamayev, ikinci Lətifə Məmmədova, Sumqayıt Şəhər Apellyasiya Məhkəməsi və Emin Abdullayev. Yeri gəlmişkən, Lətifə Məmmədova çox pis reputasiyaya malik və 2017-ci ildə Hüquq Şurası tərəfindən şəxsən Fikrət Məmmədov tərəfindən cəzalandırılmış və nəzərinə çatdırılmışdı ki, bilavasitə korrupsiya işlərinə yaxın fəaliyyətinə görə ona cəza verilmişdi. Bütün bunlara baxmayaraq Lətifə Məmmədova mənim işim haqqında qətnamə çıxarmış, amma qətnamədə heç bir səbəb göstərilməmişdi. Həmin qətnaməni mən istər yerli vəkillər, istərsə də beynəlxalq digər vəkillərlə bir daha araşdırmışam ki, hansı səbəbə görə bu qətnamə çıxarılıb. Qətnamədə heç bir səbəb yoxdur ki, nəyə görə bunlar məni vərəsəlik hüququndan məhrum eləyiblər. Mən 2017-ci ildə İlqar Məmmədov tərəfindən vərəsəlik hüququm bərpa olunmuşdu. Amma müəyyən texniki səbəblərdən müəyyən proseslər həyata keçirə bilmədiyi üçün məsələ uzanmışdı və bundan da istifadə edən qarşı tərəf və belə hakimlərlə görünür əlbir olub, yol tapıb və nəticə itibarilə məni bütün hüquqlarımdan məhrum ediblər. Hazırda mən bütün 3 məhkəmə instansiyasını başa vurmuşam. İş Avropa Məhkəməsinə hazırlanır. Amma bu biabırçılıqdır. Çünki aidi məsələ, mülki məsələlərə görə Avropa Məhkəməsinə getmək Azərbaycan dövləti üçün biabırçılıqdır. Mənim bütün sübutlarım bu 2 və 3, daha doğrusu üçlük tərəfindən görməməzdən gəlinib. Sübutların bir mənalı olaraq rədd olunub, heç bir hüquqi qiymət verilməyib mənim sübutlarım. Qarşı tərəfi şifahi sözləri əsasında qərar çıxarılıb. Mən 12 ildən çoxdur ki, Azərbaycanda yaşamıram. Görünür, bu da mənim yaxın adamların əlinə müəyyən qədər əsas verib və mən baş verən vərəsəlik prosesindən xəbər tuta bilməmişəm. Bu azmış kimi, həmin müddətdə mən xəstəxanada olmuşam, çox ağır əməliyyat keçirmişəm və əməliyyatın foto şəkilləri xəstəxana epiqrisi də məhkəməyə təqdim olunub. Amma heç bir buna reaksiya verilməyib. Sadəcə olaraq görməməzdən gəlinib bütün bunlar. Əlavə, qarşı tərəfin israrla məni vərəsəlikdən məhrum etmək cəhdi də məhkəmədə heç bir şübhə doğurmayıb, heç bir marağa səbəb olmayıb. Onlar da bir mənalı olaraq sübutları kənara qoyub, şifahi sözlər əsasında qətnamə çıxardıblar. Siz Azərbaycan vətəndaşısınız hazırda? Bəli, mən Azərbaycan vətəndaşıyam, amma hazırda ölkə ərazisində yaşamadığım üçün bu bəzi adamlar üçün əsas olub. Mən demək olar ki, bütün ölkə rəhbərliyinə açıq məktub yazmışam. Ölkə başçısı İlham Əliyevə, vitse-prezident Mehriban Əliyevə, Ədliyyə Naziri Fikrət Məmmədova, Hüquq Şurasının sədri, eyni zamanda Nazir Fikrət Məmmədova, Ali Məhkəmənin sədri Ramiz Rızayevə və digər instansiyaların hamısına, eyni zamanda ombudsmana açıq məktublar e-mail vasitəsilə yollamışam. Təəssüf ki, heç bir cavab gəlməyib. Əlavə, mən 2 dəfə bunu ictimailəşdirmişəm müxtəlif mətbu orqanlarında, eyni zamanda canlı yayımdan da mən problemimi ölkə rəhbərliyinə çatdırmağa səy göstərmişəm. Amma təəssüf ki, hələ də heç bir məlumat yoxdur. Mənim əlimdə bu mənasız məhkəmə qətnamələri, bir də ki, itirilmiş hüquqlarım qalıb.
Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.